Uzun bir aradan sonra yenidən hər kəsə salam. Klublarımızın artıq Avropada çıxış etməsinə çox az qalıb və klublarımızın Avropada çıxış etdiyi vaxtlarda videolar gəlməyə davam edəcək. Bu gün Qarabağın Avropa yoluna baxacağıq. Gələn videolarda isə Sabah, Zirə və Araz Naxçıvanın Avropa yoluna videolarda nəzər salacağıq. Başlayaq Qarabağdan. Qarabağ bu il UEFA Çempionlar Liqasının ikinci təsnifat mərhələsindən başlayacaq. Bunun səbəbi Fransa çempionu PSG-nin həmçinin Çempionlar Liqasını qazanması və bu çempionluq yolunun Qarabağı da yığdığı ölkə reytinq balına görə ikinci təsnifata daşımağa imkan verir. Keçək Qarabağın Çempionlar Liqasındakı yoluna. Qarabağ ikinci təsnifat mərhələsindən başlayacağı üçün birinci təsnifatdakı rəqiblərini gözləyir. Birinci təsnifatdakı rəqiblər olan Linfield və Shelbourne qalibi ikinci təsnifat mərhələsində Qarabağın rəqibi olacaq. İkinci təsnifat mərhələsində Qarabağ əgər qalib gəlsə, üçüncü təsnifat mərhələsinə keçəcək. İkinci təsnifat mərhələsində olduğu kimi, üçüncü təsnifat mərhələsində də səpələnmişlər yerində olacaq. Üçüncü təsnifatı keçdiyi halda dördüncü təsnifat, yəni play-offda səpələnməmişlər qrupunda yer alacaq. Qarabağ Çempionlar Liqasında hər hansı bir mərhələdə məğlub olsa, UEFA Avropa Liqasında yoluna davam edəcək. Həmçinin Avropa Liqasında məğlub olsa, son olaraq Konfrans Liqasında iştirak edəcək. Qarabağın üçüncü təsnifat mərhələsindəki rəqibləri bu 6 klubdan biri olacaq. Qarabağın təsnifat yolunda UEFA Çempionlar Liqasına qalması üçün ən asan rəqiblər ekrandadır. İkinci təsnifatda Shelbourne Linfield qalibi Qarabağla qarşılaşacaq. Üçüncü təsnifatda Olimpiya Lyublyana və play-offda Ferencvaros'un gəlməsi Qarabağın şanslarını daha da artırır. Gələk Qarabağ üçün ən çətin təsnifat yoluna. Əgər üçüncü təsnifat mərhələsində FSCB ilə qarşılaşsaq, şansımız çox da aşağı düşür. Rumıniya çempionluq keçdiyimiz halda play-offda Celtic ilə qarşılaşmamız bizim şanslarımızı çox aşağı salır. 25-26 mövsümündə bütün klublarımıza Avropada uğurlar arzulayıram. Gələcək videolarda məni izləməyi unutmayın. Sağ olun, salamat qalın.